Azərbaycanda hazırda iki universitet var ki, onlar SAT imtihanı ilə tələbə qəbul edirlər. Ancaq arzu olunandır ki, yəni digər universitetlərdə beynəlxalq imtihanının nəticəsinə görə abituriyentləri qəbul etsinlər. Bu dəyişikliklər olsun və yaxud da digər dəyişikliklər olsun, bunlar hamısı az öncə qeyd etdiyim kimi beynəlxalq təcrübəyə əsaslanır. Və biz əgər dünyaya açılırıqsa və inkişaf etmək istəyirsə, istər təhsil sahəsində, istər digər sahələrdə bu kimi yeniliklərə açıq olmalıyıq. Və bu qərar verən orqan təhsil naziriyidir, dövlət imtihan mərkəzidir. Sözsüz ki, onlar mütəxəssisləri bir yerdə müzakirə edirlər bu kimi məsələləri və dövrün tələbinə uyğun, sonra müasir tələblərə uyğun hansı ehtiyacları varsa, onlar hamısı müzakirə olunur və ona görə qərarlar verilir.